sənaye məhsulları üzrə ixracı artıb. Sumqayıt Kimya Sənaye Parkının rezidentlərindən biri olan Azərtexnoline bu il üçün plastik boruların ixracında 50% artım müşahidə olunur. Ağır sənaye məhsullarının istehsalı üzrə ixtisaslaşan Azərtexnoline plastik və polad borular, həmçinin texniki avadanlıqlar hazırlayır diqqət çəkən odur ki, pandemiya dövrü olmasına baxmayaraq paletli məhsulların ixracında artım var. Əsas alışlar isə MDB ölkələridir. Paletli məhsulların yüklənməsi sahəsindəyik. Hal-hazırda Gürcüstanə ixrac olunan paletli boruların yüklənməsi gedir. Ümumilikdə ötən il Gürcüstan və Özbəkistanla bağlanan müqavilələrdən sonra bu il üçün zavodun bu sahəsində istehsalatda 50% artımın olacağı planlaşdırılır. Azərtexnobilin tərkibinə daxil olan polietilen məhsulları zavodda istehsal edilən polietilen borular yüksək 432 atmosfer təzyiqinə təvanandır. Ölçüləri isə 16 millimetrdən 630 millimetrə kimi dəyişir. Əldə edilən məhsullar ayrı-ayrı sahələrdə əsasən su və təbii qaz təsərrüfatlarının qurulmasında istifadə edilir. Bu boruların istehsal müddəti 50 ildən artıqdır. Borularda əsas faktor ə, həmin su borularının gigiyenik və sanitariya qaydalarına riayət olunmasıdır. Qaz borularında təzyiq önəmi daşıyır ki, ə, təhlükələr, sonrakı təhlükələri azalda bilək. Ona görə də bunlarda qalınlığına, diametrinə xüsusi ilə və istifadə olunan materiallərin keyfiyyətinə xüsusi ilə diqqət yetirilir. Bizim istifadə istəsac etdiyimiz boruların ə, istifadə olunan xammalları yüksək keyfiyyətli P100 markalı padiləndir. Bu da həmin borların hidostatik testdə dözməsinə, gün şüalarından qorunmasına, karbon miqdarına təsir edir. Ölkəmizin çubuq məhsullarına olan tələbat da yerli istehsal hesabına ödənilir. Həmçinin bu məhsulların xarici satışı da həyata keçirilir. Ümumiyyətlə ötən illərlə müqayisədə çubuq tökmə məhsullarının istehsalında 41% artım qeydə alınır sürgülü sif olduğu üçün və dedikən kimi 4 oxu təzyiq olduğumuzsa biz bu sürgülən cins arzında 100-150 dənə tam sürgülü siyirtmə əməl eləyə bilərik. Bu təzyiqləri artıq sürgülən ələvə bizim müxtəlif məhsul modellərimiz var, qəlblərimiz var. 2-3 dəyəmədən hamısını eynanda gətirə bilərik. Sürgülü siyirtmələr, dairəvi siyirtmələr, demontajlar Hidratlar bu sahədə boyanır, digər sahədə quyu qapaqları, dəmir barmaqlıqlar boyanır. Hansı ki, bu məhsullar respublikamızın sənaye sahəsində əsas tələbatı olan məhsullardır ki, Azirtexnoline bu məhsulların istehsalını həyata keçirir. Kimya sənaye parkında hazırlanan polad borulara da xarici tələbat artır. İxrac 2 dəfə yüksəlib. Polad boru məhsulumuz üzrə 68% artım əldə olunmuşdur bu əsasən Gürcüstan və Özbekistan respublikalarında bağladığımız iri həcmli müqavilələrin hesabına baş vermişdir. Bundan başqa çubuq tökün məhsullatları üzrə quyu qapaqları, yağış parmaqlıqları, yanğın hidrantları və üzrə də, ə, ixrac ə, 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 əməliyyatlarımızda ə, demək 41% artım əldə etmişik. Rusiyanın ə, Sankt Peterburq, Moskva, ə, Vladimir və Nizni Novgorod və digər şəhərlərdə şəhər infrastruktur layihələrindən quyu qapaqlarımız ixrac olunmuşdur. Azad TexnoLine də yanğı söndürmə hidrantları, qofralı kanalizasiya boruları, bunlardan başqa fittinglər, LNC də tamçalı suvarma borusu, park üçün oturacaqlar, suqumaniyə dirəyi və sayr məhsullar istehsal edir. <Sessizlik> Qeysar İman Röksürlük.